Müasir dövrdə geniş vüsət alan tendensiyalardan biri də məhz xaricdə təhsildir. Bir çox gənclər ölkədən kənarda oxumağa üstünlük verirlər. Azərbaycandan ən çox Türkiyə, Polşa, Latviya, Litva, İtaliyadakı ali təhsil ocaqlarına üz tuturlar. Polşanın Krakov şəhərində olan VSB Universitetində təhsil almışam magistratura üzrə. İxtisasım menecment olub. Polşaya getməmizdən əvvəl mütləq şəkildə IELTS imtihanını verdiyim və 6.5 səviyyəsini yığdıqdan sonra qəbul aldım. Amerikada bakalavr təhsili alıram kompüter elmləri üzrə. İkinci kursu keçid edirəm. İlk olaraq baş vuru üçün mən IELTS və SAT imtihanları verdim. Nəticələrim üçün universitetlər axtarmağa başladım. Cavablar gəldikdən sonra planlarımı qurmağa başladım. Xaricdə təhsil mərkəzinin direktoru Emin Səfərov deyir ki, hazırda ixtisas seçimində idarə etmə, mühəndislik və tibb sahəsi əsas yeri tutur. Hər bir pillə üzrə isə müvafiq imtihandan keçmək mütləqdir. İngiltərədə, Amerikada və yaxud Avropada təhsil olacaqsa, ingilis dilində IELTS, TOEFL və yaxud Türkiyədə isə bir neçə fərqli prosedur olduğuna görə, yerdə isə yabancı dil sınavı və s. kimi digər imtihan nəticələri tələb olunur. Bundan əlavə, universitetlərə müraciət olunarkən bakalavr pilləsi üzrə YÖS, SAT, Türkiyə üzrə, Avropa üzrə isə SAT və IELTS. Magistratura pilləsində müraciət edərkən isə CRI, CIMET və yaxud Türkiyə üzrə müraciət edəcək ALIS imtihanı tələb olunur. Xaricdə təhsil almağın üstünlüyü bir mənalı olaraq Azərbaycanın əmək bazarı üçün keyfiyyətli kadr hazırlığına istiqamətlənmiş bir prosesdir. Təhsil üzrə ekspert İlqar Orucov deyir ki, digər dövlətdə təhsil almaq istəyən şəxs ilk növbədə universitet seçimində diqqətli olmalıdır. Nüfuzlu, tanınmış ali təhsil ocaqlarına üstünlük verilməlidir. Müxtəlif ölkələrin bundan bağlı hətta təqaüd proqramları var. Bu universitet həqiqətən də öz ölkəsində qanuni fəaliyyət göstərirsə, bir şəkildə olan diplomanın tanınmasına bağlı heç bir problem yoxdur. Və bu istiqamətdə son illərdə təhsil nazirində bir çox deməli, nümunəvi işlər ortaya qoyulub. Əgər tələbə mütəmadi olaraq semestrdə bu deməli, prosesdə iştirak edirsə, təlim prosesində iştirak edirsə, eyni zamanda tədris mövzularını mənimsəyirsə, ən başlıca məqamlardan biri isə ondan ibarətdir ki, əgər bu tələbədirsə, həmin deməli, tədris prosesinə qoşulmalıdır. Xaricdə magistr təhsili almaq istəyənlər isə bakalavr ixtisasına yaxın və yaxud da eyni ixtisası seçməlidirlər. Məsələn, humanitar elmlər üzrə oxuyan tələbə dəqiq elmlər üzrə təhsil ala bilməz. Nərgiz Ərəsunqızı, Allah Şükür Verdiyev, Tələsəhər.